Bakıda 9-cu sinif şagirdi vəfat edib. Nəsimi rayona Akif Abdullayev adına 211 nömrəli orta məktəbdə oxuyan Aylin Niyazova xəstəlik səbəbindən dünyasını dəyişib. Məktəbdən də bildirilib ki, o uzun müddət idi ki, xəstəlikdən əziyyət çəkirmiş. Ötən gecə aeroport yolunda ağır yol nəqliyyat hadisəsi baş verib, bildirilib ki, hadisə gecə saat 23 radələrində qeydə alınıb. Aeroport istiqamətinə gedən yolda hərəkət edən maşın qəza nəticəsində əks yola çıxıb. Hadisə zamanı ölən və ya xəsarət alanların olub-olmaması barədə məlumat yoxdur.